Nesimi ne deyir? Qoy Nesimi ilə qurtarım bu sözü. Nesimi deyir ki, Nesimi deyir ki, surəti nəqşində, üzünün nəqşlərində. Böyük söz deyib, vallahi, çox böyük söz deyib. Allah, nə bilir. Surəti nəqşində hər kim görmədi nəqqaşını, nəqqaş Allahdır. Yəni, insanlar bir-birinin üzünə baxanda Allahın nəqşlərini görməsələr bir-birinin üzünə. Özünü xırdaladı, gör burada nələrsə. Surəti nəqşində hər kim görmədi nəqqaşını, vahi bir surət onun gözsüz yaratmış başını. Belə söz olar. Bunun hatırdan danışırsan, valla billahi adam, mən asır deyirəm, valla vaxt olur mən dəli olmaq dərəcəsində çatır. Qoy bu beyti bir də deyim, gör nə deyir, surəti nəqşində hər kim görməsə nəqqaşını, demək ki, mən deyirəm, maddəsimi demək. Demək, vahibi surət, bu surəti çəkən nə?